direktorlarını qürur hissi ilə sizlərə çatdırmaq istəyirəm. Qarşılayın Süleymanlı Lamiyə və Süleymanov Ev Sahib, Nağıyeva Maral, Kərimxanova Rəhimə, Quliyevlar Nəzifə və Rövşən, Cəfərovlar Zəhra və İsmail, Məhərrəmovlar Elnarə və Qadir, maşallah 33 nəfər sayda bizim yeni açıq rütbədə baş direktorlarımızdır. Onlar özlərini toparlayıb, bəziləri rütbələrini təsdiqləyib və Cəfərova Zəhra bizim şəbəkədəndir. onlar Yeni biraz Qələbə direktorlardan şəbəkəsindən. daha çox ediblər. Rütbələrdən biridir baş direktor rütbəsi və biz davam edirik. Bir daha da hər birini təbrik edirik. 33 nəfər saydadır baş direktorlarımızın sayı. Xanımlar və cənablar, qarşılayın Faberlik Azərbaycan şirkətinin yeni açıq rütbədə baş direktorlarımızı sizlərə təqdim etmək istəyirəm. Əzizova Safura, İbrahimova Cəmilə, Qafarovlar Şəfiqə və Rəşad, Qarayevlar Dürdanə və Pərviz, Qasımova Rəqsanə, Taroyeva Türkanə, Yusifzadə Sevinç, Faberlik Azərbaycan şirkətinin yeni açıq rütbədə olan baş direktorlarımızı sizlərə bir daha da təqdim edirəm və təbrik edirəm hər birinin, maşallah olsun sizlərə. Həqiqətən də çox qürur vericidir, dilim dolaşır. O qədər həyəcanlıyam, o qədər nəticələrlə sevincliyəm. Maşallah sizə, inşallah ki, hər biriniz layiqincə bu rütbəni təsdiqləyəcəksiniz. Ən böyük səhnələrdə təbrik etmək ümidi ilə. Mən sizə inanıram, bilirəm ki, elə olacaq və davam edirik. Çünki Faberlik Azərbaycan şirkətinin 7-ci kataloqu çox uğurluydu, maşallah olsun. Bu liderləri də öz gücünü bax belə bir yeni rütbələrlə nümayiş etdiriblər. Beləliklə qarşılayın və biz davam edirik. Yeni açıq rütbədə olan baş direktorlarımız Məmmədzadə Sevda və Vasif, Bədəlova Gülpəri, Osmanovlar Aytən və Hacı, Abdullayevlar Səlimə və Rami, Kərimova Səkinə, Əhmədova Svetlana, maşallah olsun. Baxıram ki, adlar 2 rütbə açanlar da var. Direktor və baş direktorumuz inşallah olsun. Təbrik edirəm hər birinizi, uğurlarınız bol və davamlı olsun. Ən əsası da və siz bu rütbənizi belə layiqincə təsdiqləyəsiniz. Bir daha da vurğulayıram ki, mən sizlərə inanıram, bilirəm ki, elə də olacaq və biz davam edirik. Yeni açıq rütbədə olan baş direktorlarımız qarşılayın. Alamədova Larisa, Məmmədova Şehri, Abbasovlar Mehriban və Arif, İsmailovlar Bənövşə və Nəcəf, Yusifova Leyla, İsayeva Güldəstə, Xanəliyeva Fəranə, maşallah xanımlar, sizə bir daha da ürəkdən təbrik edirəm. Afərin sizlərə. Baş direktor rütbəsi ən çətin rütbələrdən biridir. Çünki yeni liderlərin yetişdirilməsi, yeni direktorların yetişdirilməsinin nəzərdə tutulur. Ya ilk addımlarını ona atmaq. Ona görə siz bunu etdiniz və sizinlə qürur duyuram. Və biz davam edirik, xanımlar və cənablar. Ekran zəhmət olmasa yazmayın. O bizim mənə mane olur, xahiş edirəm. Özdə belə bilirəm, indi bəlkə kimsə çatdırmayıb, rütbəsini açmayıb, özünüzü cıllayın. İnşallah növbəti dəfə aksiya ilə davam edir. Bilirəm ki, istədiyiniz halda, belə ki, bacarığınız var, qəşəng rəsmlər çəkirsiniz, onu da bacaracaqsınız. İçinə bacarmadığı bir şey insan üçün yoxdur. Xanımlar və cənablar, qarşılayın Faberlik Azərbaycan şirkətinin 7-ci kataloqun nəticəsinə görə ilk dəfə baş direktor rütbəsinə qalmış liderlərimizi sizlərə təqdimatını davam etdirirəm. Məmmədova Gülnisə, Əlibəyli Aytac, Sadıqlı Gülçin, Züfəliyev Sadiq, Ağasiyevlar, Rüveydə və Nurlan, Xəlilli Nasxanım, Sadıqova Bahar, maşallah olsun xanımlarımıza. Budur bizim Faberlik Azərbaycan şirkətinin yeni baş direktorları ilk dəfə rütbəsini açmış. Hər birinizi ürəkdən təbrik edirəm. Mən statistika göstərir ki, baş direktor rütbəsini açmış lider nəinki onu təsdiqləyəcək, hətta daha yüksək rütbələrə qalxacaq. Baş direktorların açılmış rütbələrin içində 80% daha yüksək nəticələr nümayiş etdirəcək. Yəni statistika belə göstərir. Ona görə hər birinizi ürəkdən təbrik edirəm. Həyəcanım artır və bir şeydə xüsusi vurğulamaq istəyirəm ki, artıq baş direktor rütbəsindən daha çox ailə kontraktlarında olan liderlərimiz vardı. Ona görə də o da sevindirici bir haldır. Çünki bu da bir şirkətin ailə dəyərlərinə olan münasibətinin bir nümayişidir, göstəricisidir. Ona görə hər birinizi, direktorlarımızı, baş direktorlarımızı yeni açıq rütbədə təbrik edirəm və biz
dayanmırıq, davam edirik. Çünki həyəcan artır. Mən çox həyəcanlıyam, sizə deyim, neçə gündür bax elə həyəcanlıyam. Bugün səhər tezdən oyanmışam, deyirəm, yat da, sən heç yerə tələsmirsən, saat 11-də webinarda keçirdəcəksən. Amma yadıma düşür o liderlər, o rütbələr, onların o coşqusu, onların o zəhməti, inanın ki, heç normal yata da bilmirəm.